Bəziləri Bakını Dubaya və yaxud da Nyu-Yorka, hansısa başqa bir şəhərə bənzətməyə çalışır. Bir növ günü-gündən sayıları artan göydələnlər və yaxud da unikal binalara görə. Bəziləri isə köhnə Bakının köhnə atmosferini, ruhunu saxlamağa, qorumağa çalışır. Qısaca olaraq Bakının urbanizasiyasının tarixindən danışmaq istəyərdim, hansı inkişaf yolu keçmişdir. Bildiyiniz kimi Bakı qədim şəhərdir və Şirvan Abşeron memarlığının ən gözəl nümunələri elə Bakı şəhərində cəmləşmişdir. Lakin Bakı hər zaman paytaxt şəhər olmayıb. Orta əsrlərdə paytaxt şəhər olmamışdan qabaq daimi əhəmiyyətli olan bir liman şəhəri funksiyasını yerinə yetirmişdi və Bakının əhalisi də hər zaman elə çox olmamışdır. Bakının əsas inkişaf tarixi artıq neft kapitalizmin, yəni neft bumunun və erkən kapitalizm adlanan bir dövrün başlanğıcı ilə daha sürətli bir inkişaf yoluna qədəm qoymuşdu. Bildiyiniz kimi Bakı əsasən ibarət olub İçəri şəhər, onu əhatə edən qalalar. Bu arada İçəri şəhər qalasını çox adam bilmir ki, mövcud qala divarlarından savayı kənarda iki qala divarlarda olmuşdu. Bu əsasən müdafiə istehkam rolunu oynayırdı və Bakı sadəcə kiçik bir şəhər olaraq eyni zamanda Şirvanşahların yay rezidensiyası olaraq bir növ bir funksiya daşıyırdı. Neft kapitalizminin, neft bumunun başlanması ilə Bakıda artıq sürətli inkişaf başladı və bunu biz eyni zamanda görə bilərik. Bakının ilkin baş planlarının hazırlanmasında belə 1898-ci ildə o zamanki Bakının baş memarı, hətta baş mühəndisi deyə general Nikolay von der Nonnen'in hazırladığı baş planda biz Bakının bir növ sirkulyar olaraq inkişafını hal-hazırda Bayır şəhər adlandırdığımız, o zamanlar isə Forştat adlanırdı. Bu Bakının bizim üçün indi tarixi mərkəzi hesab olunan küçələrini əhatə edirdi və tam paralel, tam simmetrik formada yayılan bir şəhər strukturu burada öz təzahürünü tapırdı. Lakin Bakının inkişafını bir xronoloji ardıcıllığa düşsək, biz yenə deyirik, neft bumu, daha sonra Sovet artıq dövrünün başlanğıcı və müasir dövrə bölsək və hətta Sovet dövründə biz iki hissəyə bölsək, çox qısaca belə bir xronoloji ardıcıllıq gətirə bilərik. Neft bumu dövründə bildiyiniz kimi hər kəsə məlumdur ki, əsasən yüksək gəlirləri olan neft maqnatlarının yerli və yaxud da xarici ailələrin tikdirdiyi, inşa etdirdiyi ictimai binalar, eləcə də özəl mülklər, şəxsi mülklər və bir sıra sənaye binaları, kompleksləri öz təzahürünü tapmışdır və lakin bunlar bir növ şəxsi sifarişlə və dəvət etdirdikləri xarici memarlar, Avropalı memarlar, eyni zamanda da yerli memarların iştirakı ilə aparılmış layihələr olmuşdu. Daha sonra Sovet dövründə, yəni ilkin dövrlərində Sovet hakimiyyətinin 30-cu illərədək konstruktivizm və yaxud da Avropada Bauhaus adlandırılan paralel şəkildə yaranmış və inkişaf edən bir memarlıq cərəyanının artıq biz burada inkişafını görə bilərik Bakıda. Az da olsa çox gözəl nümunələri hələ də qalmaqdadır. Lakin konstruktivizm özü ilə həm müasirliyi, həm funksionallığı, həm rasionallığı daşıdığı üçün Sovet hakimiyyəti artıq dəyişdikdə 30-cu illərin hadisələri məlumunuz olduğu kimi bir növ konstruktivizmə belə artıq məhdudiyyət qoyuldu. Niyə? Çünki konstruktivizm özü bir memarlıqda və yaxud da incəsənətin özündə belə düşüncə azadlığı, müasirliyi, rasionallığı ehtiva edirdi və bu belə desək bir növ təhlükə idi və ona görə də azad incəsənət adamlarının kiçik-kiçik bilikləri filan istər ədəbiyyat sahəsində, istər memarlıq, incəsənət bilirsiniz ki, bu hansı faciəvi hallarla, yəni repressiya ilə üzləşirdi. Çünki bir növ burjuaziyanın
qalıqları və yaxud da ümumiyyətlə Sovet proletar düşüncəsinə zidd olan bir fəlsəfə artıq özündən daşıyırdı və bir növ artıq burada ziddiyyətlər yarandı. Və təəssüf ki, konstruktivizm dövrü, müasir memarlıq dövründə də orada bir nöqtə qoyulur və bu cərəyan özünü əvəz eləyir, belə deyək, klassitsizm, Stalin neoklasisizmi və yaxud da Stalin ampiri adlandırılan bir üslub ilə. Bu dövrdə elə 30-cu və 50-ci illər arasında, 55-ci illər arasında elə Bakının özündə də çoxlu gözəl nümunələr ortaya çıxmışdı. Bunlardan biz elə yerli memarlarımızdan, dahi memarlarımızda Mikayıl Hüseynov, Sadıq Dadaşov, Ənvər Qasımzadə kimi memarların işlərini görə bilərik. Burada bəzilərində hətta konstruktivizm üslubuna bir üslubunun bir exosu da olsa da, yenə də Stalin ampiri üslubu öz necə deyim, öz əksini tapırdı və öz dekorları ilə, öz plastikası ilə bu binalar hamısı çox unikal və çox fərqli idi. 1955-ci ildə isə memarların bəlkə çoxunun çox gözəl bildiyi bir qərar verilir. Stalinin ölümü ilə və Nikita Xruşçovun artıq hakimiyyətə gəlməklə, CK KPSS-in artıq sədri olduğu dövrdə bir sərəncam, bir qərar dərc olunur və bu belə adlanırdı: Обустранение излишеств в архитектуре и строительстве. Yəni memarlıq və inşaatda artıqlığın, izafiliyin aradan qaldırılması barədə bir qərar idi və bu qərarla artıq bütün memarların bir növ qara günləri başlayır. Nəyə görə? Çünki yaradıcı azadlıq burada məhdudlaşır və istər yaşayış, istər ictimai binalarda sadəlik, funksionallıq, heç bir dekorlar, heç bir artıq elementlər olmamalıdır. Mütləq hər şey tam sadə, minimalistik üslubda olmalıdır. Nəyə görə? Bunun da öz sosial-iqtisadi tərəfləri vardı. Bildiyiniz kimi böyük həm yaşayış massivləri o dövrdə salındı, mikrorayonlar və yaxud da bizim hamımızın Xruşçovka adlandırdığımız o tipavo yaşayış evləri. Nəyə görə? Çünki əhalinin yaşayış evlərinə olan tələbatını ödəmək ehtiyacı var idi. Bu isə təbii ki, büdcəyə qənaət eləməkdən ötürü belə bir qərar alınmağı necə deyim, lazım bilmişdilər. Və bununla belə həmin o dövrdə yenə də Sovet modernizmi adlandırdığımız bir dövrdə belə yenə də memarlar çalışırdı ki, minimalistik şəkildə olsa belə yenə də fərqli və unikal memarlıq nümunələri ortaya çıxarsınlar. Lakin əsasən güc orada iqtisadi və iqtisadiyyatın və sənayenin inkişafına verilirdi. Ona görə də belə bir ziddiyyət yarandı. Bir şeyi qeyd eləmək istərdim ki, bütün bu istər Sovet hakimiyyəti dövründə olsun, istər neft bumu, erkən kapitalizm, 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində olsun, istər ondan qabaqki dövr olsun, yəni ki, artıq xanlıqların dövrü və yaxud da Şirvanşahların dövrü olsun, burada bu zaman Bakı şəhərində və digər şəhərlərdə inşa olunan layihələr birbaşa hakimiyyətin, dövlətin sifarişi ilə və yaxud da məsələn neft bumu dövrünü götürsək, artıq belə deyək, zadəganların, neft maqnatların birbaşa sifarişini edilən layihələr idi, yerinə yetirilən layihələr idi və bu əsasdan da elə Sovet dövrünün özünə də getsək, layihələr birbaşa dövlətin sifarişi ilə olunurdu və hər hansısa bir sərbəstlik, hər hansısa bir ictimai mövqe öz əksini tapa bilmirdi təəssüf ki, ona bir yer yox idi. Bu səbəbdən də artıq müasir dövrə biz qədəm qoyduqda özümüz də görə bilərik ki, çox sürətli inkişaf getdi və bununla belə insanların, ümumiyyətlə cəmiyyətin razı qaldığı, narazı qaldıqları məqamlar çox olur. Bununla belə öz fikrini ifadə etmək, öz tələbini düzgün formada irəli sürmək, eləcə də şəhər inkişafı nöqteyi nəzərdən vətəndaşlarla bu kontaktın qurulması, bu dialoqun qurulması bir növ bu adət-ənənə sanki bizdə yoxdur. Nəyə görə? Çünki bunun tarixi əsası da dediyim kimi yoxdur, olmamışdır. Və eyni zamanda Sovet
dövrlərində də layihələr bildiyiniz kimi əsasən aparıcı layihə institutları tərəfindən hazırlanılırdı. Artıq hakimiyyət tərəfindən baxıldıqdan, razılaşdırıldıqdan sonra ona dövlət tərəfindən büdcə ayrılırdı. Ondan sonra artıq inşa olunurdu və çox böyük, yəni çox əhəmiyyətli, yəni belə deyək, Sovet İttifaqının, yəni o imperiya səviyyəsində əhəmiyyətli bir layihə olduqda isə artıq layihələri birbaşa Moskvanın özündə baxılırdı. Buna görə də yaradıcı sfera özü də institutlarda birləşirdi. Eləcə də qərarların verilməsi də sadəcə dövlətdən asılı idi. Biz 70 il Sovet İttifaqının himayəsində olduğumuz bir dövrdə urbanizasiya prosesi digər ölkələrdə tam fərqli şəkildə gedirdi. Yəni Sovetlərdə bizdə tam fərqlidir, dünyada artıq tam fərqlidir. Dünyanın bir çox ölkələrində, inkişaf etmiş ölkələrində, Avropa ölkələrində İkinci Dünya müharibəsindən sonra şəhərlərin avtomobilləşməsi, urbanizasiyası həddən artıq böyük bir vəsət almışdır və daha sonra isə müstəqillik dövrümüz və artıq bu dövrdə də bir çox sahələrdə olduğu kimi memarlıq və inşaat sahəsində də çox sürətli inkişaf getdi. Eyni zamanda da Bakı dayanmadan inkişaf edir. Bu inkişaf mənfi də ola bilər, müsbət də ola bilər. Çünki bu subyektiv yanaşma burada heç də düzgün olmaz və bir mənalı buna baxmaq olmur. Bəziləri Bakını Dubaya və yaxud da Nyu-Yorka, hansısa başqa bir şəhərə bənzətməyə çalışır. Bir növ günü-gündən sayıları artan göydələnlər və yaxud da unikal binalara görə, bəziləri isə köhnə Bakının köhnə atmosferini, ruhunu saxlamağa, qorumağa çalışır. Lakin inkişaf danılmazdır, inkişafın qarşısını almaq olmur. Bakını isə unikal edən onun heç bir şəhərə bənzər olmamağıdır. Bakını unikal edən bu qısa dövrdə çox müxtəlif metamorfozlardan keçməyi və verilən qərarlara çox qısa müddətdə adaptasiya ola bilməyi və bəzi şəhərlərin, bir çox şəhərlərin 500 ildə, bəlkə də 1000 il ərzində keçdiyi inkişaf, bir neçə əsrlər ərzində keçdiyi inkişafı Bakı bir əsr və yaxud da bir əsr yarımlıq bir müddətə keçməyə vadardır. Artıq 2023-cü ildir. Bir çox ölkələrin 60-cı, 70-ci illərdə rastlaşdığı, yaşadığı və həll etdiyi problemləri biz hələ indi görməyə, indi dərk eləməyə başlayırıq və artıq düşünürük ki, biz bu problemlə necə həll edək, biz bu problemlə necə başa çıxaq? İstər sürətli urbanizasiya, istər avtomobilləşmə, istər ekoloji problem, istər təhlükəsizlik, ictimai razılıq və yaxud da narazılıq, sosial problemlər, eyni zamanda da infrastruktur məsələləri. Lakin mən düşünürəm ki, əgər xarici təcrübələri və onların buraxdığı səhvlərdən biz nəticə çıxarsaq, biraz pauza verib bütün aspektlərdən biz götür-qoy eləsək, bu problemi düzəltmək hələ də mümkündür.